Abşeron rayonunun Masazır kəndində 6 nömrəli tam orta məktəb üçün yeni tikilmiş tədris binasının açılış mərasimi olub. Açılış mərasimində Elm və Təhsil Nazirliyinin müavini Firudin Qurbanov, Abşeron rayon icra hakimiyyətinin başçısı Abdin Fərzəliyev, Abşeron Xızı regional təhsil idarəsinin müdiri İlhamə Abdullayeva, təhsil işçiləri, eləcə də digər qonaqlar iştirak edib. Əvvəlcə Azərbaycan ərazi bütövlüyü uğrunda öz canlarından keçən şəhidlərimizin ruhu bir dəqiqəlik sükutla yad edilib. Tədbirdə çıxış edən Elm və Təhsil Nazirliyinin müavini Firudin Qurbanov dövlətin təhsil sahəsinə olan diqqət və qayğısını son illər yüksək infrastrukturlu yeni yaradılmış ümumtəhsil məktəblərindən və ümumiyyətlə son illərdə 1 milyondan çox şagirdin təhsil səviyyəsinin yaxşılaşdırılmasından danışıb. Eyni zamanda ötən tədris ilində baş verən və yadda qalan mühüm struktur dəyişikliklərindən söz açıb. Daha sonra Abşeron rayon icra hakimiyyətinin başçısı Abdin Fərzəliyev öz nitqində son illər dövlətimizin təhsilə olan qayğısını xüsusilə vurğulayıb. Yeni yaradılan yüksək təchizatlı məktəblər, ötən tədris ilində məzunların yüksək nəticə göstərməsi bütün bunların bariz nümunəsi olduğunu qeyd edib. Tədbir iştirakçıları daha sonra məktəbdə yaradılan şəraitlə yaxından tanış olublar. Bildirilib ki, Masazır kənd 6 nömrəli tam orta məktəbin tikintisinə 2020-ci il dekabr ayından başlanılıb. Tikinti işləri 2022-ci il avqust ayında başa çatıb. Məktəbin fəaliyyətə başlaması Masazır kəndindəki digər məktəblərdə şagird sıxlığını aradan qaldıracaq. Kullandığımız bir elektron sistemi var. O sistem vasitəsilə hesabatlar Məktəb 2020-ci ildən dekabr ayından tikilməyə başlamışdı. 960 layihə tutumu, 960 şagird yerlikdir, 4 mərtəbədir. Bundan 40 sinif otağı var. Bundan başqa da məktəbdə sistem mərkəzi fəaliyyət göstərir. Məktəbdə qapalı və açıq idman zalları, qızlar və oğlanlar üçün ayrı-ayrı əməliyyatxana, laborator otaqları və s. öz fəaliyyətini göstərəcəkdir. Qismən də olsa şagird sıxlığını aradan qaldıracaq. Bəli, Masazırda hal-hazırda 5 ümumi təhsil məktəbi tədris ilində öz fəaliyyətini göstərir. Bu məktəbdə şagird sıxlığını aradan qaldırmaq üçün tikilmişdir. Qeyd edək ki, bu il Abşeron Xızı Regional Təhsil İdarəsi üzrə 135 mindən artıq şagird məktəblərə qədəm qoyacaq. Masazır kənd 6 nömrəli tam orta məktəb fevral ayında şagirdlərin istifadəsinə verilməsi nəzərdə tutulub. Xanım Mircəfərli, Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV.